Neftçilər metrosunun yaxınlığı Xudafərin Şahlıq Sarayının yanında sizə 2 otaq studiya tipli bir mənzil təqdim edirəm. Dəyərli izləyicilər, mənzilimiz Kristalın binasında yerləşir. Sahəsi 44.5 kvadrat kupçalıdır, ipotekaya yararlı mənzildir. Dəyərli izləyicilər, biz mənzilin hal-hazırda studiya edilmiş qonaq otağında dayanmışıq. Gördüyünüz kimi bütün texnika və mətbəx mebeli quraşdırılmışdır. Mənzildə gördüyünüz bütün əşyalar satış qiymətinə daxildir. Bura qonaq otağımız, keçid alaq mənzilin giriş hissəsinə. Giriş qapımız sol tərəfdə ümumi olan hamam otağı, qarşımızda yataq otağı və sağda qonaq otağı yerləşir. Yataq otağına daxil oluruq. Yataq otağımızda burada tək nəfərlik yataq qoyulub, amma taxt rahatlıqla yerləşdirilə bilər. Bura isə yataq otağının qarşısındakı eyvan, qaz, su, işıq, istilik sistemi, kombidir. Həyətə görüntümüz mövcuddur. Ümumi olan hamam otağına keçid alaq. Tam təmirli mənzildir. Əlavə heç bir təmirə ehtiyacı yoxdur. Ümumi olan hamam otağımız, bütün aksesuarlar hamısı mövcuddur. Dəyərli izləyicilər, mənzilimiz qeyd etdiyimiz kimi Xudafərin Şahlıq Sarayının yanında Kristalın binasında yerləşir. 16 mərtəbəli binanın ikinci mərtəbəsində 44.5 kvadrat sahəsi var. Rahatlıqla 500-550 manata kirayə verilə biləcək mənzildir. Qiymət və əlavə məlumat üçün 070 305 22 22 nömrəsindən əlaqə saxlaya bilərsiniz. Təşəkkür edirəm bizi izlədiyiniz üçün.